Bugün əməliyyat eləyəcəyimiz xəstə 63 yaşı var. Müalicələr alıb, konservativ fizioterapevtik müalicələr alıb, amma müalicənin heç bir effekti olmayıb. Getdikcə vəziyyəti ağırlaşır. Nəhayət xəstə demək olar ki, yataqda qalıb, heç ayaq üstə durub gəzə bilmirdi. Məcburi vəziyyətdə uzanır və ağrı kəsici preparatlar qəbul etməsinə baxmayaraq ağrısı kəsilmir yəni. Nevroloji statusunda xəstə məcburi vəziyyətdədir, yataqda qalıb, sərbəst durub gəzə bilmir. Sağ aşağı ətrafında kəskin ağrıları vardır. Ağrısı bel olma nahiyəsindən başlayır və sağ ayağı ilə yayılaraq topuğa qədər davam edirdi. Xəstənin getdikcə ağırlaşdığını nəzərə alaraq bizim xəstəxanaya müraciət edib cərrahi əməliyyat göstərişi qoyulubdur. MRT şəkillərində müayinəsi zamanı demək L2, L3, yəni yuxarı bel fəqərələri arasında disk yırtığı aşkar olunub. Onurğa beyninin sinir köklərini kəskin şəkildə sıxır. Əməliyyat mikro diskektomiya əməliyyatı adlanır. L2, L3 fəqərələrinin səviyyəsində kiçicik bir kəsi yaparılmaqla disk yırtığı mikro cərrahi üsulla çıxarılacaq. Əməliyyat uğurla keçdi. İnşallah əməliyyatdan sonra da xəstənin nevroloji statusunda və öz vəziyyətində dəyişikliyi görəcəyik.